Choose the correct variant. Doğru variantı seçin. Biz varianta diqqət etsək, burada həm sifətin dərəcəsinə görə, həmçinin kəmiyyətlə ismin uzlaşmasına görə variant təyin etməliyik. Eləcə də tərcüməyə diqqət edəcəyik. A variantında the most effective qeyd olunub, daha sonra isə fewer verilmişdi. The most effective solution to traffic jams is to build fewer roads. Yəni, nəqliyyat tıxaclarına qarşı ən effektiv həll daha az yolların tikilməsidir. The most effective hissəsi doğru olsa da, tərcümə baxımından fewer yazmağımız yanlış hesab olunur, çünki məntiqi cəhətdən uyğun olmur. Ancaq kəmiyyət baxımından few sayılan cəm isimlə uzlaşa bilir. Yəni, qrammatik cəhətdən uyğun olsa da, məntiqi cəhətdən tərcüməmiz uyğun deyil. Daha sonra B variantında effective solution, effektiv həll yolundan danışır. Daha sonra isə elot görürük ki, elotdan sonra biz ümumiyyətlə isim yaza bilmərik deyə yanlışdır. C variantı bizim doğru cavabımızdır. The most effective solution to traffic jams is to build more roads. Nəqliyyat tıxaclarına qarşı ən effektiv üsul, yəni həll yolu daha kifayət edən qədər daha çox yolların tikilməsidir. Düzgün cavabımız C variantı götürülür. D variantında isə most effective ifadəsinə baxsaq, sifətin üstünlük dərəcəsi nəzərdə tutulur, çünki ismi təyin edir burada və sifətin üstünlük dərəcəsində biz mütləq müəyyənlik artiklini yazmalıyıq. Daha sonra more effective və fewer qeyd olunub ki, daha effektiv həll yolu daha az yolların tikilməsidir. Tərcümə baxımından yenə uyğun deyil. Doğru cavabımız C variantı götürülmüş olur.